Çiçəyi mayalandıran dərman yoxdur və bu sözümün üstündə də dururam. Məni izləyən izləyicilərim və yeni izləyənlər. Əgər kimyəvi bir dərman varsa, mayalandıran erkəkciyi dişiciyə daxil edən mayalandıran, sırf mayalanma. Yəni ki, mayalanma prosesini aparan varsa, baxın, buradakı, ortadakı dişicikdir. Gördüyünüz, kənarlardakı da erkəkçilərdir. Onu ora götürüb qoyan dünyanın heç bir yerində, Kitay deyirsiniz, Çin deyirsiniz, ən inkişaf eləmiş ölkəsində belə kimyəvi dərman yoxdur. Olmayacaq da. Varsa da var, tozcuqları götürürlər. O da çox böyük baha başa gəldiyi üçün. Sırf belə kimyəvi dərman yoxdur, olmayacaq. Bir dənə fikirləşin də, bioloji üsulla necə fiziki onu mayalandıra bilərlər? Qeyri-mümkündür. Sadəcə hormonlar var, təsdiqləyirəm, bitki gəlişim düzənləyicilər var. Yəni bitki böyümə tənzimləyicilər var ki, bəli, bunlar bitkinin çiçəyini alladır, bitkini alladır ki, həmən mayalanmışam. Artıq orada hormonlar ifrazat olunaraq meyvə böyüməyə başlayır. Demir, amma əlbəttə ki, hormon istifadə etdiyiniz sahədə bir dənə çiçək tökülə bilməz. Hamısı tutacaq. Çünki hormon orada bitkini dediyim kimi alladır və başlayır çiçək inkişaf eləmək. Gördüyünüz bu deməli çiçəklərdə mayalanma gedir və inkişaf olur. Amma elə bir dərman, kimyəvi dərman yoxdur. Mənə rəy yazmısınız. Yəni dəqiq araşdırın. Mən bu sahəni hər günün hər saniyəsi araşdırıram. Və hələ mən yenə deyirəm, okeanın çay qaşığının yarısının yarısı qədər mən öyrənə bilməmişəm. Çox sağ olun.